Adım Hafizdir, soyadım Qurbanov. Sumqayıt şəhərində 9-cu mikrorayon ərazisində yerləşən Şərq bazarında 66 sahibkardan biriyəm. Yəni mənim orada şəxsi kupçalı mağazım olub. Ali məhkəmənin qərarı ilə bir yerdə, dövlətin verdiyi kupça ilə bir yerdə mağazım olub. Sumqayıtın icra hakimiyyətinin keçirdiyi ilə şəhərin abadlaşdırılması və yenidən qurulmasına görə mağazinin söküb yenidən tikilib özümüzə verilməsi söz verildi və 6 ay içində bunun baş verəcəyini söylədilər və 2 ildir, 2017-ci ilə may ayından bəri hələ tikilməyib. Yəni, ora bu dəqiqəm bizim mağazinin abadlıysa, bu dəqiqəm abadsızlıqdan 5 metr vəziyyətdədir, sahədir, yaşıl otluq basıb. Yaxınlaşırıq icra başçısının yanına qəbul eləmirlər. Ayda 3 dəfə icra başçısının yanına, sonra gəlir prezident aparatına. Prezident aparatından ora məlumat verilir, qəbul olunur, gedin gözləyin. 2 il içində biz prezident aparatına da gəlməkdən, İzra başçının qəbuluna düşməkdən, yəni həm yorulmuşuq, həm də pulumuz yoxdur. Özümün bankı var idi, 25 min manata yaxın, ödəyirdim. Mağazim sökülməyənə qədər çox gözəl ödəyə bilirdim. Heç bir gecikməm yox idi. Oca mağazim söküləndən sonra heç bir qazancım olmadan önce 4000-5000 manat faiz gəldi üstünə və elə oldu ki, evimi satmalı oldum. Yəni, hara gedirəm, işə 300 manat maaş verirlər, 150 manat yol pulu çıxır, nə bir şey, ailə dolandırma olur, nə bir şey. İkincisi də gedirəm, bir işə də gedəndə iş istəyəndə verilmir. Gedirsən də soruq-sual keçirəm ki, bəs nə vaxt işləyəcək? Biz söz veririk ki, bir çay, iki ay keçir, təzən qəbuluna düşürəm, iki ay. Yəni, o neçə vaxtdır? Heç bir kompensasiya da verilmir, nə də mağazimizi tikib verməyə fikirləri yoxdur. Ancaq yola verməklə məşğul olurlar.